günaydın, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasında xəbərlərin vaxtıdır. Əvvəlcə anonslar. Daha 39 ailənin yurt həsrəti sona çatdı. Mən oradan çıxanda uşaq idim, 20 yaşım var idi. İndi yeni həyat, yeni həyat qurmağa gedirəm orada, yeni, nə bilim, başlanğıc. Füzuliyə köçən sakinlərin təəssüratları ASTV Xəbərdə. Rusiyada yol polisinin patrul xidmətinə hücum edildi. 2 polis həlak oldu, 4 nəfər yaralandı. Qəzzada atəşkəslə bağlı Misirdə danışıqların növbəti raundu başlayır. İsrail bu dəfə danışıqlara qatılacaqmı? Prezident İlham Əliyev bugün Çin Xalq Respublikasının xarici ölkələrlə dostluq üzrə Çin Xalq Assosiasiyasının sədri Yan Vanmini və Malaziyanın Parlament Senatının prezidenti Datuk Mutang Tagalı qəbul edib. Bununla bağlı hazırlanan geniş reportajlara bugünkü proqramımızda baxa bilərsiniz. Aprelin 28-də ABŞ dövlət katibi Antony Blinken Prezident İlham Əliyevə zəng edib. Telefon danışığı zamanı bir sıra məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Yeni dünya nizamında gedişlər və vəziyyətlər geosiyasi proseslərə uyğun olaraq tənzimlənir. Qlobal çağırışlar, mövcud reallıqlar və bütün bunların fonunda öz mövqeyini qoruyan regionlar. Bugün Cənubi Qafqazda bu parametrlərə uyğun formada öz balansını qorumağa çalışır regionun əsas söz sahibi. Azərbaycanın geosiyasi proseslər fonunda bu formata verdiyi töhfələr bəhrəsini verməkdədir. Cənubi Qafqazın ən qüdrətli ölkəsi bu bölgəyə sülhün gətirilməsinin əsas təşəbbüskarıdır. Bu xüsusda Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinkenin Azərbaycan prezidentinə zəngi İlham Əliyevin həyata keçirdiyi uğurlu siyasətin əsas göstəricisidir. Amerika Birləşmiş Ştatları dövlət katibi telefon zəngi zamanı ilk növbədə Ermənistan ilə Azərbaycan arasında sərhədlərin delimitasiyası sayəsində əldə olunmuş razılaşma ilə bağlı təbriklərini çatdırması, bunun Amerika Birləşmiş Ştatları tərəfindən təqdir edildiyini vurğulaması bir daha onu göstərir ki, Azərbaycan artıq regionda deyil, qlobal müstəvidə də öz mövqeyini ortaya qoyur. Dövlət katibi Amerika Birləşmiş Ştatlarının Ermənistan ilə Azərbaycan arasında münasibətlərin normallaşdırılması və sülh gündəliyinin irəli aparılması üçün bundan sonra da dəstək göstərməyə hazır olduğunu bildirməsi isə Azərbaycan prezidentinin göstərdiyi siyasi iradənin əsas tərkib hissəsidir. Bu bir daha onu göstərir ki, regiona üçüncü dövlətlər müdaxilə etmədən də prosesi iki ölkə öz arasında həll etmək iqtidarındadır. Prezident İlham Əliyevin Blinkenə telefon danışığı əsnasında dediyi kimi, Ermənistan-Azərbaycan arasında sülh müqaviləsinin və onun əsasını təşkil edən 5 prinsipin təşəbbüskarı məhz Azərbaycandır. Yəni istər geosiyasi reallıqlar, istərsə də regionun öz taleyini özünün həll etməsi ən vacib amillərdən biridir. Bugün Əliyevin idarə etmədə əsas strateji yol xəritəsinin özəyini məhz bu prinsiplər təşkil edir. Bir ay ərzində Amerika Birləşmiş Ştatları dövlət katibinin Əliyevə 2 dəfə telefon zəngi etməsi həm də Ağ Evin narahatlığından xəbər verir. Axı Amerika Birləşmiş Ştatları dünyanın super güc dövlətidir. Necə ola bilər ki, onun yumşaq formada desək, barmağı olmadan hansısa regionda proseslər həll edilir? Bəli, Əliyevin nüfuzu və həyata keçirdiyi idarə etmə modeli bir daha onu göstərdi ki, Amerika Birləşmiş Ştatları olmadan da bölgənin sabitliyini təmin etmək mümkündür. Tərəflərin telefon danışığında diqqət çəkən digər məqam isə Blinkenin Amerika Birləşmiş Ştatları ilə Azərbaycan arasında iki tərəfli əlaqələrin gücləndirilməsi baxımından enerji, iqlim, nəqliyyat, COP29 sahələrində əməkdaşlıq məsələlərini qeyd etməsidir. Təbii ki, Azərbaycan bütün xoş niyyətli əlaqələrin inkişafında maraqlıdır. Kamil Eldaroğlu, ASTV Xəbər. Azərbaycanla Ermənistan arasında sərhədlərin delimitasiyası barədə əldə olunan razılaşmayan revanşist ermənilərin etiraz aksiyaları davam edir. Bugün səhər saatlarından İrəvan-Armavir yolu bir qrup etirazçı tərəfindən bağlanıb. Yol kəsənlər arasında müxalifətdən olan deputatlar Geqam Manikyan və Miger Sakyan da olub. Hökumət əleyhinə şüarlar səsləndirən aksiya iştirakçıları ilə polis arasında qarşı durma yaşanıb. Qeyd edək ki, Qazaxın 4 kəndinin geri qaytarılmasına və delimitasiya prosesinə etiraz edən ermənilər prosesin dayandırılması və Paşinyanın istefası tələbi ilə artıq neçə gündür Tovuzqala bölgəsində və Ermənistanın müxtəlif rayonlarında aksiya keçirir. Yolları bağlayırlar. Bugün Füzuli şəhərinə daha 39 ailə, yəni 153 nəfər doğma yurduna qayıdır. Ölkənin müxtəlif ərazilərində yataqxana, sanatoriya, düşərgə, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdən ibarət növbəti köç karvanı Bakı şəhərinin Qaradağ rayonundan yola salınıb. Səndən ayrılanda mən bir uşaq idim, indi görüşünə qoca gəlmişəm.
Gəncliyi yurd həsrəti ilə keçən Rəna xanım indi yarım qalan gənclik həsrəti ilə doğma yurduna qayıdır. Mən oradan çıxanda uşaq idim, 20 yaşım var idi. İndi yeni həyat qurmağa gedirəm orada, yeni, nə bilim, başlanğıc. Bugünü biz necə həsrətlə gözlürdük, bir an anca biz bu qaçqınlar bölə bilərik, yəni biz həsrətə son qoyub gedirik. Uşaqdan böyüyə hər kəs doğma Füzuli torpağına ayaq basacağı anı səbirsizliklə gözləyir. Əslən Qarabağdan olan, amma o yerləri heç vaxt görməyən, yalnız hekayələrlə, xatirələrlə böyüyən nəsil indi Qarabağa qayıdır. Keçirdikləri hissləri ifadə etməyə çətinlik çəksələr də sevincləri gözlərindən sezilir. Sevincim həddindən artıq çoxdur. Sevinirəm, öz vətənimizə qayıdıram, torpağımıza qayıdıram, orada yaşamağa. Ömrüm axırına kimi orada yaşayacağım. İndi artıq bu həsrətə son qoyuldu. O da bizim şəhidlərin və qazilərin, cənab prezidentimizin sayəsində. Füzuliyə qayıdan 39 ailənin köç karvanı yola düşdü. Onların 30 illik həsrəti sevincli günlərlə əvəz olunacaq. Gözünüz aydın, yolunuz açıq olsun, əziz füzulilər. İndiyədək Füzulidə 822 ailənin, yəni 3132 nəfərin daimi məskunlaşması təmin edilib. Şahnum Qasımova, İlgün Heydarov, Rəşidə Zülfüqarova, ASTV Xəbər. Azərbaycan ordusunda ən yaxşı snayper adı uğrunda yarış keçirilib. Hərbi qulluqçular müxtəlif mərhələlərdə çalışmaları yerinə yetiriblər. Yarışın keçirilməsinin əsas məqsədi hərbi qulluqçuların hazırlıq səviyyəsinin yoxlanılması və Azərbaycan ordusunda ən yaxşı snayperin müəyyən olunmasıdır. Yaşıl enerjiyə keçidin sürətləndirilməsi üçün işğaldan azad edilən Kəlbəcər rayonunda da kompleks işlər həyata keçirilir. Bu çərçivədə rayonda yeni su elektrik stansiyalarının tikintisi aparılır. Bu il Kəlbəcərdə Zar, Nadirxanlı, Aşağı Vəng və Yuxarı Vəng su elektrik stansiyaları istifadəyə veriləcək. Ötən 3 il ərzində isə Kəlbəcər 1, Meydan, Qamışlı, Çıraq 1, Çıraq 2 və Soyuqbulaq kiçik su elektrik stansiyaları yenidən qurulub. Prezident İlham Əliyevin iştirakı ilə istismara verilib. Məskunlaşma siyasətinə uyğun olaraq 20-dən artıq Kəlbəcərli bu stansiyada daimi işlə təmin olunub. İndiyədə istismara verilən 6 kiçik su elektrik stansiyasında 70 milyon kilovat saata yaxın ekoloji cəhətdən təmiz yaşıl enerji istehsal edilir. Cari ilin bol sulu və quraşdırılan turbinlərin səmərəlilik göstəricilərinin yüksək olması səbəbindən stansiyalar nominal gücdə işləyir. Qeyd edək ki, Kəlbəcərdə fəaliyyət göstərən kiçik su elektrik stansiyalarına karbon sertifikatlarının alınması üçün rəsmi qaydada Qətərdə yerləşən Qlobal Karbon Şurası təşkilatına müraciət olunub və müsbət rəy alınıb. Bu təşəbbüs ardıcıllıqla digər su elektrik stansiyalarını da əhatə edəcək və Azərbaycan tarixində ilk dəfə bərpa olunan enerji mənbəli elektrik stansiyalarının karbon sertifikatları ilə təmin edilməsi məhz işğaldan azad edilən ərazilərdəki enerji obyektləri ilə bağlı olacaq. Röya Qarabağlı, ASTV Xəbər. Rusiyanın Qaraçay Çərkəz Respublikasında yol polisinə hücum olub. Nəticədə 2 polis əməkdaşı həlak olub, 4 asayiş keşikçisi yaralanıb. Region üzrə Daxili İşlər Nazirliyinin məlumatına görə, avtomobillə müvəqqəti postun qarşısına keçən silahlılar partlayıcı qurğunu polisə atıb və avtomat silahlardan atəş açıblar. Cavab atəşi nəticəsində 5 silahlı öldürülüb. Təhlükəsizlik qüvvələri hadisə yerində pustar üsulla hazırlanmış bir neçə partlayıcı qurğu aşkarlayıb. Xatırladaq ki, bir həftə əvvəl də Qaraçay Çərkəz də oxşar hadisə baş vermişdi. Silahlı şəxsin açdığı atəş nəticəsində 2 polis əməkdaşı öldürülmüşdü. Kiyev və Vaşinqton yaxın 10 il üçün Ukraynaya hərbi və maliyyə dəstəyinin həcmi ilə bağlı danışıqlar aparır. Bu barədə Ukrayna prezidenti Volodimir Zelenski video müraciətində bildirib. Dövlət başçısı yenidən beynəlxalq ictimaiyyətə müraciət edərək əlavə hava müdafiə sistemlərinin tədarükünü tələsdirməyə, ölkənin Avropa İttifaqına daxil olması ilə bağlı rəsmi müzakirələrə başlamağa və Ukraynanı NATO-ya dəvət etməyə çağırıb. Çikoymo postaçanya.
Biz Ukraynanın maraqlarına uyğun olaraq döyüş meydanındakı vəziyyəti dəyişə biləcək tədarükün dəqiq həcmini və miqyasını gözləyirik. Jeffrislə söhbətimdə Patriot sistemlərinin ən qısa zamanda zəruri olduğunu vurğuladım. Eyni zamanda Ukrayna və Amerika Birləşmiş Ştatları iki tərəfli təhlükəsizlik sazişi üzərində işləyir. Biz bu il və növbəti 10 il üçün xüsusi dəstək səviyyələrini təyin etmək üçün çalışırıq. Bu ilin bizə siyasi baxımdan nə gətirəcəyini xatırlayırıq. Bura Avropa İttifaqı ilə əldə olunan nəticə də daxildir. Ukrayna üzvlüyü haqqında danışıqlara başlamaq üçün bütün şərtləri yerinə yetirib və indi Avropa İttifaqı öz öhdəliklərini yerinə yetirməlidir. Bizə güclü siyasi siqnal lazımdır. Alyans öz gücündən qorxmamalı, öz təməlindən qaçmamalıdır. Ümumi dəyərləri paylaşan və onları müdafiə etməyə hazır olan hər bir ölkə alyansa qoşulmaq üçün dəvətə layiqdir. Ukrayna vykonala vsi. Qəzzada vəziyyət gərgin olaraq qalır. İsrail ordusunun Qəzza və Rafah şəhərlərinə hava zərbələri yenə də mülki şəxslər arasında itkilərə səbəb olub. Bu arada Misrin ev sahibliyi ilə Qəzzada atəşkəs danışıqlarının növbəti raundu başlayır. Qəzza zolağının cənubunda Rəfah şəhərinə aviazərbələr insan tələfatına səbəb olub. Əl-Cəzirənin məlumatına görə İsrail ordusunun yaşayış evlərinə endirdiyi zərbələr nəticəsində 20 nəfər həlak olub. Qəzza şəhərində də yaşayış evləri hava hücumuna məruz qalıb. Son məlumatlara görə 7 fələstinli həlak olub. Bu arada Qəzzada atəşkəs və İsrailli girovların azad edilməsi ilə bağlı danışıqların növbəti raundu başlayır. Məsləhətləşmələr Qahirədə Həmas hərəkatı ilə Qətər və Misirdən olan vasitəçilər arasında aparılacaq. Həmasın artıq danışıqlarda iştirak etmək üçün nümayəndə heyəti göndərdiyi bildirilir. Qətərin Əl-Ərəbi Əl-Cədid qəzeti İsrail nümayəndə heyətinin də Qahirəyə dəvət olunduğunu yazır. Qeyd olunur ki, dəvət olunmuş İsrail təmsilçilərinin Həmasın sorğularına cavab vermək imkanı olacaq. Qərar qəbul etmək və ya rəsmi mövqe ifadə etmək səlahiyyəti isə olmayacaq. İsrail-Livan sərhədində isə gərginlik səngimir. Son məlumatlara görə İsrail ordusu Hizbullahın Livandakı obyektlərinə növbəti dəfə zərbələr endirib. Müdafiə qüvvələrinin yaydığı açıqlamaya əsasən, vurulmuş hədəflər arasında Cəbəlblat və Marvahin rayonlarında bir sıra hərbi infrastruktur obyektləri və qurğular olub. Fərdə Abbasova, ATV Xəbər. ABŞ-də Fələstinə dəstək aksiyaları davam edir. Virginiyada Texniki Universitetin qarşısında tələbələr artıq 3 gündür oturaq aksiya keçirirlər. Nümayiş iştirakçıları Qəzzada dərhal atəşkəs elan olunmasına çağırış ediblər. Polis bir neçə etirazçını saxlayıb. Qeyd edək ki, ötən həftə ABŞ Universitetlərinin qarşısına keçirilən Qəzzaya dəstək aksiyalarında 550 nəfər həbs edilib. Gürcüstanda xarici agentlər haqqında mübahisəli qanun layihəsinə qarşı aprelin 15-dən başlayan etirazlar səngimir. Parlament binası qarşısında keçirilən son aksiyada minlərlə adam iştirak edib. Onlar hökumətdən xaricdən maliyyələşən təşkilatların xarici agentlər elan edilməsini və ya cərimələnməsini nəzərdə tutan layihəni geri çəkməsini tələb ediblər. Aksiya zamanı polislə etirazçılar arasında toqquşmalar baş verib. Bir neçə nəfər polis tərəfindən saxlanılıb. Xatırladaq ki, mübahisəli xarici təsirin şəffaflığı haqqında qanun Rusiyanın xarici agentlər haqqında qanunun analoqudur. Gürcüstan parlamentində birinci oxunuşdan keçən layihənin ikinci oxunuşu aprelin 30-unda keçiriləcək. İtaliyanın paytaxtı Romada bu ölkədəki Azərbaycan icmasının üzvləri ilə görüş keçirilib. Diasporlar İş üzrə Dövlət Komitəsinin nümayəndə heyətinin iştirak etdiyi görüşdə icmanın qarşısına duran vəzifələr müzakirələr edilib. İtaliyada yaşayan soydaşlarımızı maraqlandıran suallar cavablandırılıb. Ətraflı Avropa ölkələri üzrə xüsusi müxbirimiz Elzar Ağayevin süjetində. İtaliyadakı Azərbaycan icması ilə görüş, dövlət himnimizin səsləndirilməsi, ölkəmizin ərazi bütövlüyü uğrunda canından keçən şəhidlərimizin xatirəsinin yad edilməsi ilə başladı. Diasporla İş üzrə Dövlət Komitəsinin fəaliyyəti üzrə hesabat təqdim edildi. Dövlət Komitəsinin sədri Fuad Muradov hazırda dünyanın 15 ölkəsində 30-a yaxın Azərbaycan evinin fəaliyyət göstərdiyini bildirdi.
İcma üzvlərini birləşdirən doğma məkana çevrilmiş bu cür Azərbaycan evlərinin açılışı ilə bağlı yeni müraciətlər də nəzərdən keçirilir. Komitə sədri vurğuladı ki, Azərbaycan evlərinin fəaliyyətinin optimallaşdırılması, bu evlərin maliyyələşməsinin tədricən yerli icmaların özünə ötürülməsi istiqamətində də iş aparılır. Biz həm müharibədən sonraki dövrdə, yeni dövrdə, xüsusən də yeni reallıqları birlikdə müzakirə elədik və ümumi icmamızın gələcək fəaliyyətini müzakirə etdik. Möhtərəm cənab prezidentin tapşırıqlarını bir daha burada səsləndirdim və bu tapşırıqlardan irəli gələn diaspora komitəsinin də hansı istiqamət üzrə dəstək göstərilməsini bildirdim. Görüş zamanı İtaliyadakı Azərbaycan icmasının koordinasiya şurasına seçkilər keçirildi. Roma, Milan şəhərləri, eləcə də Malta üzrə yeni koordinatorların adları məlum oldu. Təşəkkür edirəm burada yaşayan azərbaycanlılara mənə bu vəzifəyə layiq gördükləri üçün. Mən istəyərdim ki, Azərbaycanı İtaliyada daha güclü, yuxarı səviyyələrdə tanıtmağa çalışım. Yəni, parlamentdə Azərbaycan xalqlarının, biz bilirik ki, erməni diasporası bu İtaliyada çox güclüdür. Ona görə də azərbaycanlıların güclü diasporaya İtaliyada böyük ehtiyacı var. Həm də Roma bu İtaliyanın paytaxtı olduğu üçün senatda, parlamentdə biz öz səsimizi bildirməliyik. İtaliyadakı Azərbaycan icmasının fəaliyyəti ilə bağlı hesabat təqdim edildi. İstər 44 günlük vətən müharibəsi zamanı, istərsə də post-münaqişə dövründə icmanın təşkil etdiyi mitinglər, məlumatlandırma aksiyaları, keçirdiyi görüşlər haqqında ətraflı məlumat verildi. Sonda diaspor işindəki effektiv fəaliyyətinə görə bir qrup icma üzvünə medal və təşəkkürnamələr təqdim edildi. Elzar Ağayev, Azərbaycan Televiziyasının Qərbi Avropa Bürosu, Roma, İtaliya. Azərbaycanda aviasiya ən tez inkişaf edən sahələrdən biridir. Təkcə son 3 il ərzində Qarabağda 3 hava limanı inşa edilib. Bu da olduqca yaxşı göstəricidir. Aviasiya təhlükəsizliyi və riskin qiymətləndirilməsi üzrə regional seminarda bu barədə danışılıb. 13 üzv ölkədən 50-dən çox nümayəndənin iştirak etdiyi seminarın panel iclaslarında aviasiya sahəsində mövcud olan praktikalar, innovativ tətbiqlər və riskin qiymətləndirilməsi məsələləri müzakirə edilib. İclas sabah da davam edəcək. 051-511-1956 ASTV xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif verir adlarınız barədə WhatsApp və Telegramdan bizə məlumat verə bilərsiniz. Hesablarımız isə sizlər üçün 24 saat aktivdir. Hələlik bizdən bu qədər əziz tamaşaçılar, ASTV xəbəri izləməyə davam edin. Sağ olun, salamat qalın.